Təsəvvür edin, kimsə sosial şəbəkədə heç bir ad çəkmədən sadəcə bircə cümlə və ya nəsə bir foto paylaşır və anında bütün internet qaynayıb qarışır ki, aha, o bunu mütləq kiməsə acıq verir. Düzdür. Yəni, dərhal bir hədəf axtarışına çıxırlar. Ay sağ ol, tam olaraq belə. Sizin üçün xüsusi hazırladığımız bu dərin təhlilə xoş gəlmisiniz. Mən sizinləyəm və bugün yanımda ekspertimiz var. Salam, mən də hər kəsi salamlayıram. Deməli, bugün əlimizdəki mənbə qeyri-adi dərəcədə qısadır. Yəni, cəmi bircə sualdan ibarətdir, amma içindəki intriqa həqiqətən nəhəngdir. Sual belədir. Şahruddin paylaşımı ilə Elvinə söz atdı. Missiyamız da elə budur. Yəni, ortada heç bir açıq mesaj olmaya bir sualın necə bu qədər böyük müzakirə yaratdığını tapmaq. Hə, yəni bu müasir sosial medianın ən maraqlı, belə deyək, ən tipik oyunlarından biridir. Buna bəzən rəqəmsal kölgə döyüşü də deyirlər. Kölgə döyüşü. Yaxşı terminimiş. Bəli, çünki məsələ ondadır ki, əlimizdə Şahruddinin konkret nə paylaşdığına dair heç bir real fakt yoxdur. Heç nə yoxdur, hə. Sadəcə bir şayə dolaşır. Tamamilə bizdə olan yeganə şey izləyicilərin o paylaşıma verdiyi reaksiya və özlərinin ortaya atdığı o sualdır. Bilirsiniz, bu mənə o qədər tanış gəlir ki, yəqin bizi dinləyən hər kəsin də həyatında belə bir an mütləq olub. Əlbəttə, hər gün qarşılaşdığımız şeylərdir. Bəli, yəni məsələn, hansısa dostunuz WhatsApp-da mücərrəd bir mahnı sözü paylaşır və dərhal bütün ortaq dost qruplarında o mesajlaşma başlayır ki, bir dəqiqə, bunu kimə yazdı? O qıza söz atır. Yoxsa filan kəslə dalaşıb? Hə, dərhal detektiv kimi başlayırlar araşdırmağa. Ay sağ ol. Yəni biz niyə beləyik? Doğrudanmı hər kəs hər paylaşımında gizli bir məna axtarmalıdır? Deməli, burada mexanizm biraz fərqli işləyir. Yəni söhbət təkcə insan beyninin qeyri-müəyyənliyi sevməməsindən getmir. Sən qapalı, hədəfi bəlli olmayan bir mesaj verəndə, əslində auditoriyanı öz silahına çevirirsən. Öz silahına. Yəni necə? Özləri bilmədən sənə kömək edirlər. Baxın, sən özün heç bir ad çəkmirsən, belə deyək də, əllərini çirkləndirmirsən. Amma kütlə sənin əvəzinə o boşluğu doldurur. Aha, hədəfi tapırlar. Düzdür, hədəfi tapır və sənin yerinə hücuma keçirlər. Yəni bir növ sən sadəcə qığılcımı verirsən, tonqalı isə onlar qalayır. Amma bir dəqiqə, yəni gəlin biraz fərqli baxaq da bu məsələyə. Bəlkə heç belə deyil. Necə yəni? Yəni bəlkə Şahruddin həqiqətən də sadəcə keyfi istədiyi üçün, sadəcə özü üçün qəşəng bir şəkil paylaşmaq istəyib. Təbii ki, bu da tam real bir ehtimaldır. Bəlkə biz özümüz, yəni onlayn kütləni nəzərdə tuturam, bu davanı uydururuq ki, sadəcə günümüz maraqlı keçsin, müzakirəyə nəsə bir mövzu olsun. Niyə hər şeyin altında mütləq belə gizli bir söz atmaq cəhdi axtarmalıyıq axı? Sizin sualınız çox yerindədir. Yəni, auditoriyanın dram sevdiyi açıq-aşkar bir faktdır. İnsanlar ocağa odun atmağa həmişə həvəslidirlər. Amma həmişə ajotaj axtarırıq. Aha, lakin burada nəzərə almalı olduğumuz bir toxunulmazlıq amili də var axı. Yəni ad çəkmədən edilən paylaşımlar insana çox möhtəşəm bir müdafiə rıçağı verir. Aha, sığortalayırsan özünü. Ay sağ ol, tənqidini edirsən, səs-küy yaranır. Amma sabah kimsə səndən gəlib hesab soruşanda çox rahatlıqla deyirsən ki, mən onu nəzərdə tutmamışdım. Siz özünüz uydurursunuz. Hə, vəziyyətdən tərtəmiz çıxırsan. Düzdür. Amma ən maraqlı məqam bilirsiniz nədir? Nədir? Şahruddin bunu qəsdən etməsə belə, yəni cəmaatın anında ağlına məhz Elvinin gəlməsi onu göstərir ki, kütlə artıq bu iki şəxs arasında potensial bir gərginlik hiss edib. Yəni zəmin onsuz da hazır idi demək istəyirsiniz? Bəli, zəmin hazır idi, soyuqluq hiss olunurdu. O paylaşım isə sadəcə qığılcım oldu. Yoxsa niyə başqa birinin yox, məhz Elvinin adı hallansın? Çox məntiqlidir. Yəni, izləyicilər öz şübhələrini təsdiqləmək üçün sadəcə balaca bir bəhanə axtarırdılar. Bəli, bəhanə və biraz da cəsarət. Onda belə çıxır ki, Şahruddinin əslində nə paylaşdığının və ya niyə paylaşdığının artıq heç bir əhəmiyyəti yoxdur. Demək olar ki, yoxdur. Çünki ox yaydan çıxıb artıq və auditoriya o paylaşımı çoxdan öz qurduğu senariyə yerləşdirib. Tam olaraq elədir. Hətta mən deyərdim ki, bu cür vəziyyətlərdə ən böyük səs-küyü heç də açıq-aşkar bəyanatlar yaratmır. Bəs nə yaradır?
Məhz bu cür qısa, cavabsız qalan, üstü örtülü mesajlar yaradır. Çünki açıq mətn olanda məsələ aydınlaşır və müzakirə tez bitir. Amma gizli mesajlar onu sonsuzlaşdırır, fərziyyələr dayanmır. Aydındır, insan beyni o boşluqları öz təxəyyülü ilə doldurmağı həqiqətən çox sevir. Fikirləşin, yəqin sizin də başınıza gəlib. Qrup çatında kiminsə çox sadə bir cümləsindən nəhəng bir məna çıxarıb günlərlə onu müzakirə etmisiniz. Hə, xırda bir sözü bəzən günlərlə təhlil edirik. Düzdür, bəzən öz qurduğumuz fərziyyələr reallığın özündən daha səsküylü və daha maraqlı olur. Yaxşı, bu qədər dərinə getdikdən sonra məncə dinləyicilərimizi düşünməyə vadar edəcək bir sualla yekunlaşdıraq. Buyurun. Hər bir addımımızın, hər bir sözümüzün belə mikroskop altında olduğu bu sosial media dövründə sizcə doğrudanmı heç kimə ünvanlanmayan məsum bir fikir paylaşmaq mümkündür? Çətin məsələdir. Bəli, yoxsa kütlə hər zaman lap ən kiçik bir detalda belə sizinlə rəqibiniz arasında o gizli əlaqəni tapıb çıxaracaq. Bunun üzərində biraz düşünməyə dəyər. Təhlil etmək isə həmişəki kimi yenə sizə qaldı. Bizi dinlədiyiniz üçün təşəkkür.